gün Bakı Ağır Cinayetler Məhkəməsində tanınmış modeliye Leyla Əhmədovaya karşı cinayet törətməkdə təqsirləndirilən şəxslərin cinayet işi üzrə məhkəmənin hazırlığı iclası keçirilib. Hakim Mirzə Xankişiyevin sədirliyi ilə keçirilən prosesdə təqsirləndirilən şəxslərin anket məlumatları dəqiqləşdirilib. Prosesdə zərər çəkmiş Leyla Əhmədovanın vəkili vəsatət qaldıraraq təqsirləndirilən şəxslər barəsində həbs qəti imkan tədbirinin seçilməsini və onların məhkəmə zalında həbs edilməsini istəyib. Təqsirləndirilən Nizami Ağayevin vəkili isə vəsatət qaldıraraq cinayət işinə xitam verilməsini tələb edib. Vəsatətlərə münasibət bildirən Leyla Əhmədova ağlayaraq Nizami Ağayevin Ceyhun Eyvazovun onun üstünə göndərdiyini deyib. Leyla Əhmədova çıxış edən zaman onun ürəyi gedib, icra məmuru ona yardım edəndən sonra zərər çəkmiş şəxs özünə gəlib. Məhkəmə vəsadətləri təmin etməyib. Məhkəmənin baxış iclası dekabrın 3-nə təyin edilib. Qeyd edək ki, iş üzrə modelyerə dəymiş ziyan 100 min manatdan çoxdur. Sevda Bəxtiyar qızı, Ümid TV.